Aziz dostlar, sizi yanvar ayının 10'unda Almanya'dan salamlayıram. Mən tez-tez sorğular keçirirəm Facebook sayfasında, əkinçi portalı sayfasında. Sadəcə olaraq sizin də fikirlərinizi öyrənməkdən ötürü və müəyyən boşluqların harada olmasını və onu müzakirə etməkdən ötürü belə sorğular keçirirəm. Xahiş edirəm, həmin sorğularda da iştirak edəsiniz və məqsəd odur ki, müəyyən problemləri araşdırmaq, analiz eləmək və onları çatdıraq ki, lazımı orqanlar eşitsinlər və onlar dəstək olsunlar. Hamımızın məqsədimiz aqrar sahəyə Azərbaycanda dəstək olmaqdır ki, Azərbaycanda olan aqrar sahəmiz, aqrar sektorumuz inkişaf eləsin və kəndlərimizin sosial rifahı günü-gündən yaxşılaşsın. Bu bizim məqsədimizdir. Necə ki, cənab prezident kənd təsərrüfatına böyük diqqət verir və aqrar sahədə də müşahidələr, belə analizlər, mən düşünürəm ki, aqrar mütəxəssislər tərəfindən aparılmalıdır. Bugünkü mövzum, yəni bugünkü toxunacağım mövzu dərmanların keyfiyyəti ilə əlaqədar olacaq. Mən bir dəfə sorğu keçirdim və aydın oldu ki, Azərbaycan kəndlisi Azərbaycanda satılan dərmanlara etibar eləmir. Dərmanlar kifayət qədər lazımınca təsir göstərmir və s. və ilaxır. Ümumiyyətcə, bitki mühafizəsi, dərmanlar böyük bir biznesdir. Bir çox firmalar burada milyonlar və milyardlar qazanır. Bir çox firmalar həqiqətən çox keyfiyyətli dərman istehsal edir. Onlar da tədqiqata böyük miqdarda pul vəsaiti investisiya eləyir ki, yeni təsir edici maddələr əmələ gətirsinlər, yəni kəşf eləsinlər və həmin o dərmanlar eyni zamanda yüksək təsir göstərməlidirlər. Yeni təsir edici maddələrin meydana gəlməsi son illər həddindən artıq problemdir, yəni çox problem təşkil edir. Çünki tələbatlar həddindən artıq çoxalır, bu Avropada da belədir, Almaniyada da və dünyada da. Çünki hamı istəyir ki, dərmanlar optimal təsir göstərsin və həmin ərzaq məhsullarının tərkibində həmin o dərmanları yəni 0% ilə tapılsın, yəni və yaxud da ki, ümumiyyətcə tapılmasın. Eyni zamanda kəşf olunan dərmanlar yüksək təsir göstərməlidir zərər vericiliyə və xəstəliyə qarşı. Çox təəssüflər olsun ki, bir çox alverçilər mi deyim və yaxud da ki, iş adamları mı deyim, həmin bu dərmanlardan yüksək gəlir əldə eləməkdən ötürü müəyyən, yəni tədqiqatdan çıxmamış preparatları gətirib bazarda satışa çıxardırlar və buradan milyonlarla pul qazanırlar. Və hər dəfə də kəndini inandırmaq istəyirlər ki, həmin təsir edici maddədir və filan zərər vericiyə və yaxud da ki, xəstəliyə qarşı optimal təsir göstərir. Təəssüf ki, bu belə deyil. Təsir edici maddə heç də hər şey demək deyil. Mən artıq Almaniyada 10 ildən çoxdur ki, təcrübəm var və sizə onu deyə bilərəm ki, təsir edici maddə təsirdə, istər xəstəlik, zərər vericidə təqribən 50% rol oynayır. Qalan hissəsini isə məhlul böyük rol oynayır. Çünki həmin məhlulun optimal olmasında, həmin təsir edici maddənin, məsəl üçün, bitkinin tərkibinə keçməsində məhlul rol oynayır. Və hansı sistem və yaxud da ki, kontakt rolda olmasında da məhlulun böyük rolu var. Məhz bugün tədqiqat aparan böyük firmalar həmin məhlulun üzərində işləyirlər ki, məsəl üçün, həmin məhlul belə soyuq havada, əgər şaxtada qalarsa da, həmin təsir edici maddə öz təsirini itirməsin. İkinci tərəfdən, yarpağın səthinə düşdüyü zaman qısa bir müddətdə bitkinin tərkibinə keçsin. Torpaqda olan, ətraf mühitdə olan zərər vericilərə, başqa mikrobioloji belə deyək də, mühitə, yəni negativ təsir göstərməsin. Yəni, şərtləri saymaqla bitmir. Bütün bu şərtləri yerinə yetirməkdə məqsəd məhlulun optimal olmasıdır. Və bütün bu firmalar optimal bir məhlulun
əmələ gəlməsində böyük səylər göstərirlər, böyük tədqiqatlar aparırlar və milyonlarla pul vəsaiti investisiya edirlər. Və bəzi firmalar isə Çindən və yaxud da ki, digər ölkələrdən çox ucuz qiymətə gedib təsir edici maddəni alırlar və həmin təsir edici maddəni biraz tərkibinə yağ qatır və s. və laxır bitki yağı və deyir ki, qardaş, gəl mən sənə filan təsir edici maddəni bir neçə manat çox ucuzuna sənə verirəm. İn təsir edici maddədə götür, vur və təsir edəcək. Amma çox təəssüflər olsun ki, belə preparatlar özünü doğrultmur və kəndi həddindən artıq pul vermiş olur və nəticədə isə məyusluqla müşahidə olunur. Ona görə generika deyirlər belə preparatlara. Yəni, bunu bir çox firmada istehsal eləyə bilər. Çalışın, orijinal preparatlara üstünlük verin. Çünki onlar böyük tədqiqat nəticəsində gəlib bazara çıxıb, düzdür. Qiymətində də fərq var, onlar bahalı olurlar adətən. Ancaq generikanın özünü ştirik kodunla, bar kodunla orijinal firmanı generikadan fərqləndirmək olar və ciddi firmalarla işləməyinizi mən məsləhət görərdim. Və dərmanların tətbiqində də mən Azərbaycanda böyük çatışmamazlıqlar görürəm və bu sahədə ciddi, çox ciddi işlər görülməlidir. Yadınızdadırsa da, məsəl üçün, pambıq bitkisində kütləvi zəhərlənmə oldu, bir çox vətəndaş cəza aldı və s. və ilaxır. Çünki dərmanlardan doğru düzgün istifadə eləmək hələ bizdə bir mədəniyyət şəklində formalaşmayıb. Və bu da formalaşmalıdır, bu çox bir mühüm məsələdir. Hər kəs, hər yoldan keçən dərman götürüb bitkiyə çiləyə bilməz. Məsələn, Almaniyada hər kəsin bir kartı var, həmin o kartı almaqdan ötürü xüsus seminarlarda iştirak edirlər və ancaq həmin adamlar dərmandan istifadə edə bilirlər. Çünki belə zəhərlənmə hallarının və s. və laxır olmamasından ötürü bu işlərə çox üstünlük vermək lazımdır. Bu videomuzu paylaşın və bəyənin ki, bir çox kəndlilərimiz görsünlər, eşitsinlər. Mən çalışacağım bir neçə dəfə belə detallı məlumatları sizə çatdırım ki, siz biləsiniz nəyi necə edəcəyinizi və doğru düzgün dərman seçiminə də diqqətli olasınız. Çox sağ olun.